Gövher Zayıva. Gözəl qarmoni façısı. Qarmonu əlinə aldı. Qarmo tamamilə tabi olur. Fotoda gördüyümüz bu gözəl xanıma. Gözəllər gözəli. Sözü olan, səmimi olan Gövhər xanım. Belə çox bizdə qarmonu ağladan, nə bilim, o dil barmaqlarını o dillərin üzərində belə gəzdirən çox belə qarmon ifaçıları olub. Bəzən onların adı çəkilir, amma bizim Gövhər xanım onlardan tam fərqlisi olub. Toyları Gövhər xanımın o qədər toylarda bu qarmonla bir yerdə qarmon ona yoldaşlıq edib. O qarmona yoldaşlıq edib. Özü demiş ya, bu qarmon nə qədər mənə çörəklər verib. Uşaqlarımı böyütmüşəm, toylarını etmişəm, oxutmuşam, ailəli etmişəm, ev almışam, bağ almışam, bağça almışam. Özü demiş ki, bu qarmon idi be bunların hamısını. Düzdür, barmaqlar olmasa, təbii ki, bu qarmon susacaq, amma barmaqlar ona can verib, güc verib, o da qaytarıb da, Gövhər xanıma öz borcunu qaytarıb, sən mənə can verdin, mən də sənə ruzi verirəm. Gövhər xanım ad gününü qeyd edib, 70 yaş. Bəlkə də yeganə xanımdır ki, yaşını gizlətmir. Gövhər xanım dəqiq 70 yaşdır. Deyirəm, bir də 70 olmazı çox olar, bəlkə də az olar, bəlkə də 60 olar, 55 olar. Amma doğrudan o yaşı vermək olmur sizə. Təbrik edirəm sizi. Gördüm. Deyirlər, Gövhər qarmon ifaçısı bir restoranı tam bağlatdırdı. Nə bilim, bura nə qədər paralar ödədi. Nə bilim, Gövhər xanımın ad günündə kimlər iştirak etdi. Gördüm bir neçə sənət adam. Nədalə Şükürov orada idi. Eyyub Yaqubov orada idi. Sonra sizin yanınızda Nadir Qafarzadə idi. Təbii ki, dostunuz, xalanız qızı Gülnara xanım orada, Ceyran xanım orada. Tıp-pıtırıp, qarmon, nağara ifaçısı. Amma gördüm, bir çoxunu gördüm, tanıdıqlarımı tanıdım. Amma orada əsasən iki nəfəri gözüm axtardı. Sara Səfurani, Gülnara Məmmədovanı, bizim Gülə xanım. Haradaydı Gülə xanım? Əzizim, həmişə deyirsən, Gülə xanım mənim ürəyimdir, ciyərimdir, falanımdır. Niyə görə orada sizin məhz ad gününüzdə Gülə xanımı görmədim, Sara Səfranı görmədim? Əsas odur, böyük qız olası, sizə cansağlığı arzulayıram. Çox gözəl, çox gözəl. Bəzi şeylər də yazsalar, fikir vermin, ötün keçin üstündən. Əsas odur ki, 70 yaşı götürdünüz, bükdünüz, bürmələdiniz, özünüz getdiniz, düzdür? Siz də 70 yaşa yaraşırsınız, 70 yaşla sizə yaraşır. Amma siz 70 yaşdan daha cavan görünürsünüz. Maşallah, maşallahlar olsun. Sara Səfra Bahadurdan bu qədər.